Raket hücumu vaxtında dəf edilib. Əhali arasında itki qeydə alınmayıb. Məlumata görə raket Yəməndəki üsyançı Husilər tərəfindən atılıb. Yəməndə üsyançı Husilər və Səudi Ərəbistanın rəhbərliyi etdiyi birliyin dəstəklədiyi hazırki prezident Mənsur Hadiyə tabi olan qoşunlar arasında münaqişə 1393-cü ildə davam edir. Səudi Ərəbistanın rəhbərliyi altında Ərəb birliyi 1394-cü il Fərvərdinin 6-sından Yəməndə üsyançı Husilərin nəzarəti altında olan ərazilərə hava zərbələri endirir.